Rusiyada gənc azərbaycanlı biznesmen qəfil vəfat edib. Sankt-Peterburq şəhərində biznes fəaliyyəti göstərən Əyyar İsmayıloğlu İmanov dünyasını dəyişib. Onun nəşi sabah Bakıya gətirilərək dəfn ediləcək. Allah rəhmət eləsin. Beyləqanda intihar hadisəsi olub. Hadisə Tatalılar kəndində qeydə alınıb. Kənd sakini orta məktəbin 7-ci sinifində təhsil alan Samirə Həsənova özünü asaraq həyatına son qoyub. İntiharın səbəbləri məlum deyil. Faktla bağlı araşdırma aparılır.